2020-ci ilin may ayından etibarən bugünə dək alınmış mallara görə ödənilmiş əlavə dəyər vergisinin qaytarılması üçün istehlakçıların müraciətlərinin qeydiyyata alındığı informasiya sistemi olan xüsusi portalda, yəni 3w.edvgereal.az-da 1 milyon 340 mindən çox istifadəçi qeydə alınıb. Həmçinin istifadəçilərə geri qaytarılan məbləğ açıqlanıb. Bu xidmətdən pərəkində ticarət və istismar yaşa obyektlərində, yəni mağazalar, supermarketlər, kafe və restoranlarda alınmış işlər və xidmətlərə görə ödənilmiş ƏDV məbləğinin bir hissəsinin geri qaytarılması zamanı istifadə etmək mümkündür. Yanacaq doldurma məntəqələrindən neft və qaz məhsullarının alışı zamanı ödənilən ƏDV məbləği geri qaytarılmır. Ödənilmiş ƏDV məbləğlərinin bir hissəsinin geri qaytarılması xidmətindən yararlanmaq üçün istifadəçi portala nəzarət kassa aparatının çəki yaradıldığı tarixdən 90 gün ərzində nəzarət kassa aparatının çəkinin üzərindəki fiskal aidini daxil etməli. Eyni zamanda müvəkkil bankların mobil tətbiqlərinə malikdirsə və onların müvafiq qaydada yükləmişdirsə, mobil tətbiq vasitəsilə çəkin üzərindəki QR kodu oxutmaqla çək barədə məlumatları sistemə daxil etməlidir. Bundan sonra çək üzərindəki məlumatlarla Dövlət Vergi Xidmətinin məlumat bazasında olan məlumatlar üzləşdirilir və çəkin təsdiq olunması barədə məlumat avtomatik olaraq portalda yaradılmış kabinetdə əks olunur. ƏDV-nin bir hissəsinin geri qaytarılması zamanı nağdsız ödənişlər üzrə ƏDV məbləğinin 15%, nağd ödənişlər üzrə isə 10% 30 gündən sonra virtual pul qabında yerləşdirilir. Virtual pul qabına toplanmış məbləğlərdən mobil, internet, televiziya və digər xidmətlər üzrə ödənişlər etmək, eyni zamanda bank kartları arasında köçürmələr aparmaq mümkündür. Müraciətlərin qeydiyyata alındığı portal istifadəyə verildikdən sonra, yəni 2020-ci ilin may ayından 2021-ci ilin 1-ci rübünədək əhatə edən dövr üzrə 1 milyon 340 mindən artıq istifadəçi portalda qeydiyyata alınmış. Eyni zamanda portala daxil edilmiş 147 milyondan artıq çək üzrə 60 milyon manatdan artıq ƏDV məbləği geri qaytarılmışdır. Yalnız 2021-ci ilin 1-ci rübə ərzində portala daxil edilmiş çəklər üzrə 26 milyon manat ƏDV məbləğinin geri qaytarılması və istifadəçilər qeydiyyata alınarkən onlar üçün yaradılmış virtual pul qabına köçürülməsi təmin edilmişdir. Xatırlatmaq üçün deyək ki, vergi məcəlləsində nəzarət kassa aparatının çeklərindəki məlumatlarla bağlı konkret tələblər mövcuddur ki, bu məlumatlara vətəndaşlar tərəfindən diqqət yetirilməlidir. Fiskal çeklərdə məhsulun adının qeyd olunmaması, çeklərin ümumi tələblərə uyğun olmaması, nəzarət kassa aparatının markası və zavod nömrəsi, nəzarət kassa aparatının fiskal rejiminin nişanı, yəni əlaməti, malın sürətli məlumat kodu, yəni QR kod və s. ƏDV-nin geri alınması üçün müraciətdə imtinaya səbəb ola bilər.